Şu buna. Hər özünə gələ bilmir ha. İndi o görək nə deyir? Manaf Cəlilzadə diktator deyir. İndi bana görə elə nə deyir? Şəhidlərimin coruna deyir, əzizim vətənlərim, and olsun. Hamınız gördünüz bunun səs yazısını eşitdiniz mi? 20 yanvar şəhidinin kızına, 20 ilk şəhidlərimizdən sayılan 20 yanvar şəhidinin kızına sənin şəhid dədənin corunu belliyim deyən Kamil deyil mi bu? Sənin şəhid dədənin corunu belliyim o şəhid kızına, 20 yanvar şəhidinin kızına deyən Kamil deyil mi bu? O səs yazısını hamınız dinləmişsiniz. Mən də dinləmişəm, efirə də vermişəm. O Kamil deyil mi? Şəhidlərimiz deyil mi? Hə, indi görək namusdan, qeyrətdən danışır. İndi görək bunun namusu var mı? İndi baxacaq. Namusu var mı? Tutduqda bir dənə şərəfsiz var. Bir də... Hə, bəy, abəy, təcili yayımdaydın. Buyurun, təcili dediniz. Tez ol, tez ol, tez ol, tez de. Hara çağırılsın? De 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 adın da örgən demə polisin. Adın da örgən polisi de. Adı, Kabil olan yerdə kimsə kimi öldürənməz sən denən onun adını. Sən de tozladı mıyım yani bu söhbət? Deməli, Toz rayonunda evləri yandıran ermən adından polislərdi. Bircə dəqiqə, bircə dəqiqə, bircə dəqiqə. Alo, bircə dəqiqə. Toz rayonunda evləri yandıran polislər imiş, ermən adından güya ermənlər yandırır. Polislər imiş və əsas orada bir kapitan var. O yandırır, adam da gözünlə görüb deyir, qorxuram polisin adını deməyə kapitandır, məni öldürtdürə. Mən başa düşməm, o Tozun nədir? Belə bir tərəfdən deyirəm, Şirzad şərəfli rəisdir, yəni elə pis rəisdir. Mən baxıram da ona, bu döyüşlər zamanı necə can yandırır. Şərəfli rəisdir. Nərmin olaylarından sonra o kətdəkiləri, bu məlumatı bilənləri döyüb söhbəti bastırmaq məni biraz şübhələndirdi Toz rayon polisi barəsində. Amma deyirəm, yenə rəis çox şərəfli rəisdir. Hətta orada bir faiz verən bir şərəfsiz var idi. O malları satdı, onun başına iş ettirdi, nə bilim. Yəni, Toğuz rayonunun rəisi bildiyim qədərindən Azərbaycanda İlham Əliyevi sevən, onun üçün canlı fəda eləyən, mən bilirəm də nələr oldu, söhbət oldu. Belə bir adamdır, belə mən başa düşmürəm. Toğuz rayonunda kapitan necə evləri yandıra bilər erməni adına? Bilirsiniz, dəhşətli dərəcədə evlər yanıbdır. Mən indi ona səs atım, keçək buna. Səs atın, bu sat. Yandıranda görüb, adamı da görübdü. O kapitan indi qorxur ki, kapitan bunu öldürtdürər. Dərhal Toğuz rayonun polislərinin, dərhal prokuratura ezam olunsun ora. Dərhal DTX-a ezam olunsun ora. Mən DTX-dan kimsə mənə çıxa bilər, mən o kapitanın adını da verə bilərəm. İndi gözləyin bircə dəqiqə. Qoy ona deyim bircə dəqiqə. Mən zəng eləməyin, xahiş edirəm. Sən belə elə də, sən o kapitan kimsə evləri yandıran, yəqin o 1-2 nəfər də serjant Tanzadan əla gəldi. Dərhal o kapitanın, Toz rayonundan o kapitan adını ver. Usad, buradan elan eləyəcəm, Devlət Təhlükəsizlik Xidmətinin nümayəndələri gedəcək ora. Oldu. Hə, dəyərli həmvətən, 8000 həmvətənləri mən izləyir. Bax, belə vaxtı efirimizdə 30-40 saniyə dayanma olur, donur. Donor efir, hamı deyilə bilir ki, dayandı. Ay qardaş, mən sağ ol deməyincə buradan aralanan deyiləm. Mən Yapon yapışdırıcısından betərəm. Sadəcə olaraq yayım dayandı mı, dondu mu, 30-40 saniyədən sonra üstdən təzdən vurun, açılacaq. Ya təzdən linkə girin, açılacaq. Ona görə deyirəm, dəyərli həmvətənlərim, 8000-dən çox insan baxır. Səliyanın səsi görə efirdədir mi tez? Səliyanın səsi efirdədir mi bilmirəm. Əzizim vətənlərim, yenə də paylaşın. İynəsi vuranın, vurulası adamın iynəsini vururuq. Öz də dibinə kimi vururuq. Hə,
8 min adam baxır. Mən indi ermənilərdən, bu erməni pərəstlərdən, şərəfsizlərdən danışıram. Bir dənə layıqlarınızı çoxaldın, xahiş edirəm. Bir də paylaşın. Hər kəs Facebook səhifəsində paylaşsın. Bu saat fırtına qopacaq bu saat. Bu saat hələ qabil yağılıyır. Hazırlıq işləri görür. Təlim işləri. Təlimdəyəm də elə hazırlıq işləri görürəm. İndi birazdan bu Kamil Zeynallı Dəyərlən vətənlərim, dəyərli soydaşlarım, dərhal efiri paylaşın, xahiş edirəm. Səryanın səsi hələ yayımda deyil. Mənim kanalımdır Səryanın səsi. Dəyərlən vətənlərim, bu saat bunu hələ bir başlayaq, görə bu köpək oğlu nə deyir, bu şərəfsiz alçaq nə deyir. Gördünüz neçə quş buraxdı Kamil Zeynallı? Gördünüz də neçə quş buraxdı? Bu da Kamil Zeynallıya keçməmişdən bu oğlan dəlləkdir. Dəlləkdir bu oğlan. Yadınızda da bir dənə dəllək mənə atışanda sadəcə orada bütün dəlləklərə aid eləmirdim mən. Yəni bütün dəlləklər, o qədər dostumuz, tanışımız da var dəllək. Dedim mən sən, yəni o şərəfsizə aid elədim. Sən aşağı orqanlarda qırxa bilirsən mi? Bu oğlan çıxıb deyib ki, baba oğlan çıxıb mənə TikTokda. Yaxşı variant taplarda, bir dənə qeyrətiniz olsun, çıxın qabağıma dana. Çıxın qabağıma dana. Mənim bacım yoxdur. Bu deyir, sənin bacın qırxır mənim şeyimi, mən də dəlləyəm. Mənim bacım yoxdur, amma bu köpək oğlu, əgər mənim efirimə çıxmasa, mənə görüntülü zəng eləməsə, anasını bacısını, Senegallıya verən uğraşdı. Söymədim ki, dedim, bugünə sabaha efirimə çıxmasa bu dəllək, anasını, bacısını Senegallıya verəndir. Çıxsın mənə, mən ona ünvanlamadığım söhbətə görə, niyə görə məni söhür? Nəysə. Dəyərlə vətənlərim, bu quşları görürsünüz də, Kamil Zeynallı necə quş bıraxır. İndi birazdan hələ yağılıyıram bunun orasını, burasını. Daha doğrusu dalını yağılıyıram. İndi birazdan geyindirəcəm Kamilə. Yəni kürəyini yağılıyıram da, belə-belə o masaj deyirəm, belə deyirəm. İndi birazdan qamçımı alacağım. Belə kürəyinə döyəcəm. Hə, hələ birinci quşdadır ki, mənim balam hər şeydən mənim üçün əzizdir. Deməli, mən onu nipraz çıxartdım. İkinci nə qatxıladı bu adam? Bir də. And olsun Allah'a, Torik, mənim həyatda balamdan artıq heç nə yoxdur. Balamın canı, anamın qıldığı namaz haqqı. Deməli, birinci qatxılamağı bu oldu. Bütün hamı balasını bayraq üçün, torpaq üçün, gerbimiz, himnimiz üçün ölümə göndərir hamı balası. Bunun balası buna şirindir. Bunun balasından əziz buna heç nə yoxdur. Nəysə. Yoxdur. Anamın əziz sanı. Ona kim tərəf keçdi eləsə o ermənidir. O şərəfsizdir, peysəldir. O qabil bara şərəfsiz. Qeyrətsiz, namussuz. Utanmaz. Deməli, adam deyir ki, qabili izləyən, yüz minlərlə qabili sevən adam şərəfsiz, namussuzdur. Məni necə avtoritetlər sevir, məni necə istər devlət orqanında bizi sevənlər, istər əhali içində, yer altı dünyası, yer üstü dünyası, bizi sevənlər ən qədərdir. Bizi sevənlər yüz minlər, milyonlardır. İnşallah ki, yəqin ki, heç mənə imkan verməyəcəklər məni sevənlər bunu. Təzi çalışın, mənim özümün əlimə düşsün də bu. Bu mənim özümün əlimə düşsün. Belələrlə mən yaxşı məşğul ola bilirəm. Bu adam deyir ki, nə dedi, qoy görün burada nə dedi. Məni sevənlər. Mənim 1 milyon izləyicisi var bunun. 1 milyondan çox əvvəl Instagramda izləyicisi var idi. Mən bunun izləyicilərini söyə bilərəmmi? Təhqir edə bilərəm, erməni deyə bilərəm. Amma bu mənim izləyicilərimi söyür. İcazə verirəm, nəyini istəsəniz söyəsiniz. Anasını söyün, bayışını söyün. O daşa divara sarılan arvadının amına geyindirin. Harasını istəyirsiniz söyün. Sizə peysər deyir, bax. Bizə peysər deyir, erməni deyir. Biz söyün bunun harasını istəyirsiniz. Çatda söyə bilərsiniz. Açıq elan eləyirəm hər şeyi. İndi hələ keçək görə, bu nə ixtiyardan, bu 8 min. Əzizim vətənlərim, dondum efir. Efirdə səsim necəcə? Yox, donmuyor. Səldir. O qabili bara şərəfsiz. Qeyrətsiz, namussuz. Utanmaz. Azərbaycan əskərin forması yedirəndə.
Anam Ercistan'dan da olsun. Onu mene bilirler. Balamın canı. Balamın canı deyirəm. Quran haqqı. Onu tiket şey deyirəm. Allah haqqı. Bak gör ne deyirəm. Tiket şey deyirəm. Eyləməsəm şərəfsiz olaram. Namusuz qeyrətsiz olaram. Hələ bir dənəsi var ya uğraş bir dənə. TikTok'da mənim videolarımı paylaşır. Anasını, bacısını, atasını tanımayan. Namusuma, qeyrətimə, şərəfimə. Manav Cəlilzadə bunun nə təranasını bağışına soxubsa, əməlli başdı. Hələ ki geri geyişir. Nə hələ yeri geyişir. Deyəcəz indi söymə, mənim izləyicilərimə peysər deyir, erməni deyir bu, oğraş. Necə mən buna? Necə mən buna sağ ol deyə bilərəm, hə? Bax. Şəhidlərimi görmə, and olsun Allaha, o mənim qabağımız. 20 yanvar şəhidinin qızını necə söymüşdü? Mən efirdə göstərmişəm, hamınız görmüşsünüz. Görməyənlər üçün xahiş edirəm, yenidən mənə atarsınız. Yenidən sabah göstərəm, mən o videonu saxlamamışam. Sənin şəhid atanın görünü deyib necə söydü Kamil, onu mən yayımda göstərmişəm. İndi qulaq asın, danla qulaq asın. Şəhid qədri bilən çıxıb, petox. TikTokda bir dənə şərəfsiz var. Bilirəm kimi deyəcək, nə də olsun, uğraş. Onun anası mən uğraşı, mənim haqqımda danışır. Bax, onun anası mənim yanım. Balamın canı deyirəm, balamın canı dişimlə didərəm, məhv edirəm. Eləməsən, namussuz, qeyrətsiz olaram. Uğraşlıqlar otururlar, xarici Avropa bölgəsində qalib kimi. Digərə kimi uğraşlar, namussuzlar, sən ananızın... Bacısının qeyrətini çəkirib biz. Ay səni arvadına, o ərdə, o sənin, o, onun bunun altında yatan arvadına soxum mən. Mənim qeyrətini çəksən, ged əlinə silah götür orada vuruşdanı. Nə zora paylayan çıxsan, götün oğlu göt. Qəhbənin südünə mən. Qəhbənin südünə mən Kamil Zeynallı. Mənim anamın başımın qeyrətini çəkən o əskərlərdir. 18 il mən xidmət elədim, indi də onlar xidmət elədim. Hər kəs... Hamısının qarşısında gündə 10 dəfə baş eləmə, hə? Köpək oğlu. İtdən əmələ gələn, Rəşid müəllim paylayacaq o naskını. Nədir o, Rəşid müəllim paylayacaq? O qədər onu paylamaq adam var, get cəhənnəm ola. Sənin 250 min dollar borcun olduğunu mən çox gözəl bilirəm. Sənin 2 dənə, 3 dənə ən yaxın adamınla mən əlaqə saxlamışdım vaxtında. Şərəfsizin biri şərəfsiz. Mənim anamın bacı, sənin anamın bacına soxun mən. Mənim anamın başımın qədrini səni kimi peysərə qalıb, petuğa qalıb, namusunu çəkməyi. Sənin anana başına soxum mən. Sən də öldür mən deyən ki, Qabil, sən zəng eləyəcəm, çıxacam sənin. Sən də öldür mən deyən ki, Qabil, çıxacam mən yayma. Ha, sən də öldür mü? Niyə yalan danışdın? Niyə qabağıma çıxmadın Kamil Zeynallı? Ha? İndi yenə zəng eləyəcəm səni. Yenə zəng eləyəcəm qəhəbənin südünə mən. Yenə zəng eləyəcəm sən. Anam namaz qılır demə, nə olsun o terror törədənlərin hamısı, uşaq qatilləri hamısı, o İranın farsların o başında duran ermənilər, tank göndərənlər də namaz qılır. Nə olsun ki, nə olsun ki, hər namaz qılana inanmaq olmaz. İndi buyur, bax, bax cinən, buyurun hələ, baxın. Şərəfsizlər, sizin uğraşlar, qeyrətsiz, TikTokda olanlara adət olun. Bilirəm kimi deyirsə, adın çək ona şərəf olarsa, onun anası burada deyə, onun anası almış şərəfinə tüpürüm, namusuna tüpürüm. Bu yaxınlarda da koronavirus olmuşdu, uğraş nəsə danışırdı. Balamın canına and olsun, onu bax, kimlə dilərəm, girm. Aya, bıçağı niyə ağzına alırsan, Kamil Zeynallı, gə bunu al ağzına. Ay Kamil, ay Kamil, gə bunu al ağzına, bıçağı alma cinən, ağzına. Mənim anamın başımın, hamımızın anamızın başımızın qeyrətini çəkən oğlanlar, səni kimi olmur, boynunun yoğunluğu bu boydadır. Qılçan boyda uşaqlar əlində avtomatla vətən keçiyində, vətən torpaqlarının azadlığındadır. Biz gələ bilmirik, bizi qoymurlar. Köpək oğlu, bəs səni də qoymurlar. Mənim anamın başımın, mənim hamımızın vətənimizin qeyrətini çəkən belə oğullarda şərəfsiz cındır. Ay göt. Ay göt. Belə oğlanlardır. Bax ay göt. O zandasan bayramını hər bir yanda yaşasın Azərbaycan. Azərbaycan. Qarabağ oğlanda gedildi. Kamil. Nə sən baba oğlanların var ya belə oğlanların. Daşşağının qılı da ola bilməzsən.
Başa düşdün mü? Kamil, elə mənə də aiddir. Mənimki də olanmazsan. Mənim nə? Kamil, sən oğraş. İndi keçək sənin bu arxivinə görə nədir yazır bunu. Öz çörək kəsdiyi adama xəyanət eləyən. Fikir ver ha, petxlar, mıx soranlar dərdləşirlər. Kamil anqırar kimi tapar, tayını tapar, petuğu tapar. Mənə bunun dostları deyir ki, bu petuqdur. Həqiqətən petuqdur ha, həqiqətən petuqdur. Arvadınla yata bilmir, Viagra zal axtarırdı. Onunla Viagra alanlar mənlə danışıbdır. Mən inanmırdım da, deyirdim ki, bu ola bilməz də, belə söhbət ola bilməz. Sonra mən bu adamın səboyu ilə güllə atmağını, o belə atırlar, güllə atmağını görəndən sonra, səboyu petuqdur da bilirsiniz. Və indi də tolikin efirinə çıxandan sonra mən bildim ki, daha bu adam düz deyilmiş. Bu adam petuqdur. Sonra bu adam deməli 4 ay bundan qabaq, 4 ay bundan qabaq 250-300 min dollar arası borcu olduğunu hələ bir hissəsini mən bildim, borcu olduğunu bildim. Cəmaat göndərir əskərə yardım, gedib şey eləyir. Sonra bir də bir şey gördüm mən dünən. Tolik gedib çəkir bunu. Bilirsiniz nə? O istər döyüş olsun, istər savaş olsun. Qeyrətlilər bir yerə yığışır, petxlar bir yerə yığışır və s. və ilə. Dəyərli vətənlərim, indi bu adam da petxdur yığışır. Mən buna çox vaxt sərf eləmək istəmək bir neçə cümlə deyim. Fitness klubuna gələn qızları, bilirsiniz də köhdür, həkim deyir, fitnessə getməlisən də köçdür adam. Ya hansısa bir sağlamlığına. Orada o reislər də gəlirdi. O qızları reislərə aparan, əskərlərə Rusiyadan göndərilən yardım pullarıyla borclarını verən, keçmiş müğənni arvadının şotuna gündəmə gələn, mənim qarşıma söz verib çıxmayan, daldan verən, petxularla vaxtını keçirən, ən yaxın dostlarına xəyanət eləyən Kamil Zeynallı, yenə sənə deyirəm, mən məni blokdan çıxart, indi yenə zəng eləyəcəm sana. Və söz verdiyin kimi mənim efirimə qoşul Kamil 5 dəqiqə ərzində səni peysər çıxarda bilməsəm, mən bir də bu YouTube-a çıxmayacam. Mən 5 dəqiqə səni peysər çıxardanmasam, sana suallar verəcəm, sən də mənə sual verəsən. Mən sənin sualını cavablandıracam, sən də mənim sualını. 5 dəqiqə səni peysər çıxartmasam, bir də mən yayımlara, heç bir sosial şəbəkəyə çıxmayacam. Sonra qorma 5000 kilometrdən minmərəm səni. Əzəmələ bir yəni zəng eləyim Kamilə. 3 nömrəsi var. Üçünə də zəng eləyim. Bilirəm ki götürməyəcək də zaten. Bilirəm götürməyəcək amma yenə də zəng eləyirəm. Kamil. Kamil Zeynallı. Hamısını blok eləyib nömrəsi. Bir dənə nömrəsi qalıb. Bunu da blok eləyib də mənim. Cavab ver. İndi 18 plus açacağım. Bana mənə söz verdin, efirə çıxacaqsan, Kamil. Mənə söz verdin, efirmə çıxacaqsan. Çıxmadın. Efir vaxtı sənə yazdığım mesajlardır. Cavab ver. İndi 18 plus açacağım. Bütün medialar, blogerlər səni minəcək. Hamı 18 açacaq. Dedin ki, açsınlar 18, mən çıxmıram efirə. Qoy görüm o birisi nömrələri buradadır mı? Kamil Limak. Ən profesional kanalı budur. Kamil Limak. Belə də Kamil dostlar hamısı bilir bu hansı nömrədən gedir söhbət. Blok eləyib də mən bütün nömrələrim blok eləyib. Mən söz verdi efirinə çıxacam. Bildi ki qabil elə inəsin buranın. Çünki görüntülü birdən deyərlər yalan deyir. Bu da Limak. Nömrəsi nam bilir. Ama budur. Limak. Dəyərlən vətənlərim. Dəyərli soydaşlarım. Görün adam nə deyir? Adam Rusiyadaşları savaşa çağırdı. Orada erməniləri döyün. Elə erməni döyənsən, Bakı dolu ermənidir. Deyək, döyü girəndən. Bu birinci. Dalından, söhbət böyüyən kimi, Bakıda bunun dalını nə təri dağıtdılarsa, çıxdı 20 yanvar şəhidinin qızını söyüdü. Boynum belə olmağından getmir ki, bir dənəsi normalini çıxıb mənim qarşıma, bir dənəsi çıxıb mənim qarşıma belə görüntülü sizdən bir yerdə. Siz də baxasınız. Görüntülü bir dənəsi mənim 5 dəqiqə qabağımda dura bilmir, qardaşlar. Hansı gördünüz qabağımda dura bildi? İndi bunların məqsədi nədir? Bunlar axı indiyə kimi Ramiz Mehdiyevlərdən hansısa... Görürsünüz, indi nə açıqladım? Gördünüz indi nə açıqladım mən? Nə açıqladım mən?
İndi mən onu açıqladım ki, Tovuz rayonunda kapitan evləri yandırırmış və bütün rayona səs salıblar ki, ermənilər yandırır evi. Nəyə görə? Çünki içimizdə ermənipərəst qüvvələr var. O kapitan indi Ramizin madamıdır. Kimin adamıdır? Bəylərin madamıdır. Kimin adamıdır? Və indi bunlar indiyə kimi Robertlərlə, Mobertlərlə oturan adamlardır. İndiki dönəmdə savaş başlayandan biri biz İlhamın Qarabağ siyasətini dəstəkləyirik. İlhamla Qarabağa doğru deyirik. Sabah Qarabağ savaş qutaracaq. Yenə də biz işimizi görəcəyik. Əvvəlki qaydada sadəcə Qarabağımızı aldığına görə hər nə qədər arxasında durmuş olsa da İlham Əliyev Qarabağ söhbətinin müsbət həll olunduğuna görə İlham Əliyev ailəsində 18 plusu açmayacaq. Amma bunlar Robertlərdən, bəylərdən, Ramizlərdən qidalanan adamlar indi görürsünüz ortaya çıxır. Mənə zəng eləyən, bax belə mənə dil uzadanların hər 5 nəfərdən 4-ünün erməni olduğunu, erməniyə xidmət elədiyini və yaxud bəylərin adamı olduğunu mən ortaya çıxartdım. Gördünüz generalın arvadının dünənki məni söyməyini, mənim balalarımı söyməyini. General arvadına yaraşan idim o. Gördünüz, lab general bəlkə də indi general arvadın məşuqəsidir, arvadın adından zəncirir. Əs, nömrəni göstərdim, devlət sizin əlinizdəydi. Nətər tapıb ortaya çıxardanmırsan, sən onu ki, mənim arvadım deyil bu. Mənim məşuqəmdir. Nətər çıxardanmırsan sən? Nəysə, deyilənmədən mənim dəyərli soydaşlarım, keçirik indi başqa məsələyə. Bax, burada ya, məni eşşək balası kimi dinləyir, eşşək balası kimi. Ə, nə oldu indi, arvad kimin altındadır, ay Kamil? Ə, arvad kimin, ə, ged mənim, o məni belə-belə doğradığına, ged arvadının başına yığını yığcının, ə. Fitness klubu bankrota getdi, kirəpulu zirzibir. İndi də yaxşı bəziləri iş tapıbdır. Rusiyadan cəmat əli dona-dona pul göndərəcək, Kamil kimi olanlar da, bax, yardım eləyəcəm. Ə, ged tipini sat apardın, ə, evini sat apardın, Azərbaycanda 1 milyon adamın evi yoxdur. Denən Qarabağ alınır. Mən Bakı, mən bu doydum Bakıdan. Qarabağda yaşayacağım. Dana! Ay Kamil. Evini satdın. Niyə Rusiyada onun evi olmayan? Onun orada bu da kirədə qalan. Ailəsini, balalarını qoyub soyuqda orada pul qazanan sahibi göndərir. Sən ondan şeşələnirsən, orada yardım edirsən. Ən yeyinin də forma yoxdur. Şərəfsiz oğraş. Bizi qoymurlar gəlməyə, savaşmağa. İlham Əliyev icazə vermir. Görə İsa Sadıqov danışıqlara başlayıb bəlkə. Gəldik. Danışıqlar yaxşı alınsa. Ə, bizi qoymurlar. Sən sada, niyə gedib savaşa? Savaşa sən sada getmirsən, ə, Kamil? Ha? Kişi döysən, əzəm vətənəm, bu cırıqlar, bu cındırlar, bu qəhbə südəmənlər ki var idi. Səboy Xanarov, bir, atasını tanımayan Abdullayev, iki, sonra fədailərdi, nədir o, meydal versin oğlu, nədir onun adı, şey, Fuad Mürtətov. Fuad Mürtətov, 3. Bu nədir bu cırıq? Kamil Zeynallı, 4. Bunun kimi də bir neçə şərəfsizlər o sosial şəbəkədə şərəfsizlik bin anusunda məşğul olanlar. Bunlar niyə gedib savaşmırlar axı? İlham Əliyev bizə şərait yaratsın, gələk savaşaq. Zaten elə savaşlardan çıxmış adamıq biz. Nəyə görə bunlar gedib savaşmırlar axı? Bax, sual ortaya çıxır. Ə, corab paylayırsan? Ə, Rəşid müəllim paylayacaq, corabı paylamağa 50 dənə adam lazımdır. Xeyr ola, Müdafiə Nazirliyinin yardım fondu nə üçündür? Müdafiə Nazirliyinin tılı, MTT üzrə zam minister, on şöbə, o idarə nə üçündür? Belə elə deyirlər, Kamil, sənin şərəfinə olmayan namusuna, şərəfsiz, bir qeyrət. Kişiliyin var, bilirsən, mən səndən danışıram. Bu dəqiqə sən mənə bağırsan, bu dəqiqə sən qəhbə saxlamırsansa, sənin namusun, qeyrətin varsa, çıx sən mənə 3 dənə sual, 4 dənə sual, sən mənə ver istədiyini de. Mən də sənə 3 dənə, 4 dənə sual verim. Cavab ver ama, sualdan yayınma. Ətrafında da dolanma. O şir qocalanda şeyinin başına cür-cücü dolanan kimi. Hə, nəysə, dəyərlən vətənlərim, dəyərli soydaşlarım, biri oradan... Köpək oğlu deyir, mən cəbən 3 kilometrindəyəm. Bu bizi Bakıda fitness klubunda corab paylayır. Göt oğlu, göt, sənin yerin cəbədir. Deysən, bunun yeri cəbədir. Bunun yeri cəbədir, bunun yeri haradır? Tolikin yadır. Bayram nurları yadır.
Ciddi gay Çamil. Bayram Nurlu senin içini yalasın. Sen onun içini yala. Sonra da bilirsiniz de siz öyle petuksunuz ki siz daldan olanda kadının yanına kaçabilirsin. Sonra da gidin şerefinize tüpürüm sizi. Qeyrətinizə tüpürüm sizi. Dalda pox yeməcən. Bax, mənim telefonum 24 saat açıqdır. Məni allatdın sən, dedin sənlə efirə çıxacam. Dedin sənlə efirə çıxacam. 5 dəqiqə gözlə, ya zəng eləyəcəm, efirə çıxacam. Niyə yalan çıxdın, hə? Ha? Dostlarına xəyanət eləyən, arvadına xəyanət eləyən, şərəfsiz, alçaq. Gör mən kimə nəsərf elədim, vaxtımı.